Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qovulmuş, daşlanmış, rəcm olunmuş şeytanın şərrindən Rəhman və Rəhim olan Allaha sığınırıq gözəl insanlar. Əziz Allahın xeyrinə, bərəkətinə, mərhəmətinə, bağışlamasına sığınırıq ki, Allah da bizim ağlımıza, iradəmizə, vicdanımıza bərəkət versin gözəl insanlar. Bu videomu mən 28 may Cumhuriyyət günü, Cumhuriyyət bayramı münasibətilə çəkirəm. 28 may Cumhuriyyət günü Azərbaycan xalqının ən böyük siyasi bayramıdır. Mədəni bayramlar var, dini bayramlar var, eyni zamanda siyasi bayramlar var. 28 may Cumhuriyyət günü də Azərbaycan xalqının ən böyük siyasi bayramıdır. Çünki Azərbaycan xalqının siyasi iradəsinin göstəricisidir. Bir xalq həm də siyasi iradəsini ortaya qoyaraq var olur. Deyir ki, mən varam, tarixim var, ədəbiyyatım var, mədəniyyətim var, sənətim var, siyasi ideallar və hədəflərim var. Mən Rusiyanın köləsi olaraq yaşamaq istəmirəm. Mən azad yaşamaq istəyirəm, ədalətli yaşamaq istəyirəm. Azərbaycanın haqqı azad, ədalətli yaşamasıdır, müstəqil yaşamasıdır. Və bu mübarizə əziz insanlar, gözəl insanlar, yəni Milli Azadlıq Hərəkatı Rusiyanın Azərbaycanı, Qafqazı işğalından sonra başlayan bir hərəkatın davamıdır. Yəni 19-cu əsrdən başlayaraq mədəni mübarizə, ədəbi mübarizə, elmi mübarizə, sonda da 20-ci əsrin əvvəllərindən başlayaraq siyasi mübarizə ilə bir yerdə ortaya çıxmış böyük bir milli mücadilənin, əzmin, əməyin, sevginin, iradənin göstəricisidir. Və bunu da xatırladıram ki, bizim üçün bir şərəf tarixidir ona görə ki, Şərqdə, sadəcə müsəlman şərqində deyil, bütün Şərqdə ilk cumhuriyyətdir. Bu cumhuriyyəti quran insanlar cumhuriyyəti nə üçün qurdular? Birinci dedilər ki, Azərbaycan xalqının siyasi iradəsi var, o müstəqil yaşamaq istəyir, azad yaşamaq istəyir, istiqlal istəyir, hürriyyət istəyir. Heç bir dövlətin Rusiyanın köləsi olmaq istəmir. İkinci, bu dövləti ona görə qurdular ki, istədilər ki, Azərbaycan xalqı, Azərbaycan insanını bu dövlətin mayasına, əsasına qoydular. İnsan üçün dövlət qurdular, xalq üçün dövlət qurdular. Baxın, adını nə qoyublar? Azərbaycan Xalq Cumhuriyyəti. Azərbaycan adını siyasi bir anlayışa çevirib dövlətin adına yerləşdirdilər. İki, dedilər ki, bu xalq cumhuriyyəti, xalqın cumhuriyyətidir, xalq üçündür. Xalqı xoşbəxt etmək, xalqı qorumaq, elmdə, təhsildə, mədəniyyətdə, ədəbiyyatda, sənətdə, siyasətdə, iqtisadiyyatda, rifahda önə çıxmasını təmin etmək üçün bir qurumdur. Azərbaycan xalqına xidmət eləmək üçün qurulub. Üç, adına Cumhuriyyət sözü qoyulur. Cumhuriyyət ərəbcədir, yəni respublika. Yəni xalqın iradəsi ilə formalaşan bir dövlət. Xalq üçün dövlət. Öz ideallarını bayrağında ifadə etdilər. Baxın, üç rəngli bir bayraq seçdilər. Nə deyir o bayraq bizə gözəl insanlar? Özət olaraq söyləsəm, deyir ki, ey Azərbaycan xalqı, azad olmaq istəyirsənsə, ədalətli olmaq istəyirsənsə, müstəqil olmaq istəyirsənsə, heç bir dövlətin ilk növbədə Rusiyanın köləsi olmaq istəmirsənsə, milli dəyərlərinə sadiq olacaqsan, ədəbiyyatını biləcəksən, dilini qoruyacaqsan, sənətinə sahib çıxacaqsan, tarixinə sahib çıxacaqsan, nə qədər böyük xəzinə sahibi olduğunu, nə qədər böyük mədəniyyət sahibi olduğunu görəcəksən onda. Yəni milli dəyərlərinə sadiq ol. Bayrağın bir rəngi deyir ki, qırmızı rəngi deyir ki, elmə, təhsilə, mədəniyyətə, azadlığa, insan haqq və hürriyyətinə sahib çıx ey Azərbaycan xalqı. Üçüncü rəng nə deyir? Deyir ki, sənin böyük bir dinin var, İslam dini. O İslam dininə sahib çıx. Mərhəmətin dini, tövhidin dini. Baxın, üç dəyəri birləşdiriblər. Azərbaycanın qoruma sistemidir, immun sistemidir. Milli dəyərlər, elmi, mədəni dəyərlər və dini dəyərlər. Üçünü birləşdiriblər ki, Azərbaycan xalqının bir qoruma sistemi, siyasi qoruma sistemi, mədəni qoruma sistemini, hansı dünyanın hansı ölkəsinə əlaqə qursa da öz şəxsiyyətini itirmədən, öz şəxsiyyətini qoruyaraq dünyanın bir parçası olmaq. Eyni zamanda himnə də bu əsas anlayışı yerləşdiriblər gözəl insanlar. Ki, Azərbaycanın müstəqilliyini qorumaq istəyirsinizsə, Azərbaycanın müstəqilliyinə təhlükə hər zaman var. Azərbaycanın müstəqilliyini qorumaq istəyirsinizsə, bunun üçün bədəl ödəyəcəksiniz. Baxın, minlərlə can qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Nə üçün? Sən olasan Gülüstan. Kim? Azərbaycan Gülüstan olsun deyə minlərlə can qurban oldu. Azərbaycanın Gülüstan olması nə demək? Müstəqil olması demək, azad olması demək, rifah içində, mədəniyyət içində, ədalət içində, insan haqq və hürriyyətinə sayğılı olan bir dövlət olsun deyə. Gülüstan budur. Gülüstan gül bağçasıdır. Mərhəmətin olduğu ölkə Gülüstandır. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hərə bir qəhrəman oldu ki, sən olasan Gülüstan. Yəni Azərbaycan xalqı Azərbaycan Cümhuriyyətinin varisidir, bizə əmanətdir. Biz də onun Gülüstan olması üçün bədəl ödəyəcəyik. Himnimiz bizə deyir ki, bədəl ödəməsəniz Cümhuriyyəti qura bilməzsiniz, istiqlaliyyətinizi qoruya bilməzsiniz. Azərbaycanı dünyanın ən gözəl, ən yaxşı, ən fərəhli, ən inkişaf etmiş ölkələrindən birinə çevirə bilməzsiniz deyir. Baxın, adı nə qədər gözəl. Azərbaycan Xalq Cümhuriyyəti, bayrağı nə qədər şanlı, nə qədər missiya yüklü, himni nə qədər missiya yüklü. Ruslar yenidən imperiya iddialarını həyata keçirmək üçün Azərbaycan Xalq Cümhuriyyətini devirsələr də Azərbaycan xalqının qəlbindən heç zaman cümhuriyyət ruhu keçmədi. Sönmədi yəni. Bu hissəni mən istəyirəm ki, Azərbaycan Xalq Cümhuriyyətinin qurucu lideri, Azərbaycan Xalq Hərəkatının deyək, Azərbaycan Cümhuriyyətini quran hərəkatın lideri olan Məhəmməd Əmin Rəsulzadə, baxın, bayrağımızı necə gözəl tanıdı. Cümhuriyyəti nə qədər gözəl tanıdı. Onun Azərbaycan Cümhuriyyəti əsərindən bir kiçik hissə oxumaq istəyirəm. Bununla da söhbətimi sizlə yekunlaşdırmaq istəyirəm, gözəl insanlar. Məhəmməd Əmin Rəsulzadə o kitabında, yəni Azərbaycan Cümhuriyyətində deyir ki, baxın, diqqət edin. Azərbaycan bayrağı Azərbaycan hürriyyət və istiqlalının bu müqəddəs timsalı. Məhəmməd Əmin Rəsulzadə buyurur ki, Azərbaycanın o üç rəngli şanlı bayrağı iki şeyin rəmzidir, simvoludur. Birinci, Azərbaycan hürriyyət və istiqlalının müqəddəs simvoludur, timsalıdır. Yəni bayrağı nə qədər gözəl tərif edir. Bayrağımız nəyi təmsil edir? Hürriyyət və istiqlal idealını və Məhəmməd Əmin Rəsulzadə deyir ki, bu müqəddəs bir idealdır. Azərbaycan xalqının hədəfini göstərir. O xalq böyükdür ki, onun hədəfi var. Və Rəsulzadə buyurur ki, bizim bayrağımız bizim xalqın hədəfini göstərir. Hürr olacaqsan və istiqlaliyyəti qoruyacaqsan. Bayraq deyir, onu təmsil edir. Azərbaycan hürriyyət və istiqlalının bu müqəddəs timsalı bu gün Bakının, Gəncənin və sair Azərbaycan biladının, yəni şəhərlərinin, yerlərinin, məkanlarının üstündən enmişdir deyir. Ruslar gəldi, cümhuriyyəti devirdilər. Fəqət nereye enmişdir deyir. Baxın nə söyləyir. Eşqi istiqlal, istiqlal eşqi ilə yanan və həsrəti hürriyyətlə sızlayan Azərbaycan gençliyinin ürəyi yarılsa, deyir, Azərbaycan gençliyinin ürəyi iki şeylə yanır. Eşqi istiqlal, istiqlal eşqi və hürriyyət həsrəti ilə yanan, sızlayan Azərbaycan gençliyinin ürəyi yarılsa, bu bayrağın orada mənquş olduğu görülər. Baxın, mənquş olmaq nəqş olunmaqdır. Sıradan bir yazı deyil, döymə yazıdır. Yəni heç silinməyən, silinməsi mümkün olmayan biçimdə nəqş olunmuşdur deyir. Harada? Azərbaycan gençliyinin deyir ürəyində Məhəmməd Əmin Rəsulzadə söyləyir bunu. Və sonra da nə deyir? Xalqın düşüncəsində Azərbaycan məfhumu, Azərbaycan anlayışı coğrafi bir mənadan ziyada daha çox fikir və əməl şəklində təcəssüm ediyor. İstiqlal və bizə deyir ki, istiqlal xaricində onun üçün, kimin üçün? Azərbaycan xalqı üçün bir Azərbaycan yoxdur. Yəni Azərbaycan gençliyinin və Azərbaycan xalqının idealı budur ki, düşüncəsi budur ki, bu Azərbaycanın istiqlaldan, hürriyyətdən kənar bir Azərbaycan yoxdur. Azərbaycan müstəqil və hürr olmalıdır deyir. Gözəl insanlar. Məhəmməd Əmin Rəsulzadənin dediyi gerçəkləşdi. Yəni bir kərə yüksələn bayraq bir daha enmədi. Azərbaycan yenidən istiqlalını əldə etdi. Rus işğalından qurtardı. Kölə olmayacağım dedi. Və böyük işimizdən biri də budur ki, gözəl insanlar. Azərbaycan əskəri Qarabağı erməni və Rus zülmündən azad elədi. 200 illik köləlik zincirini qırdı, atdı. Bu çox tarixi, böyük bir tarixi hadisədir. Çünki Azərbaycan Cumhuriyyətinin, Azərbaycan Respublikasının istiqlalının və hürriyyətinin yaşaması, böyüməsi, güclənməsi üçün ermənilərin və rusların qurduğu bu tələdən, bu zəncirdən, bu zülmdən qırılıb qurtarmaq bir şərt idi. Bu gözəl və ən böyük Şərqdə ilk qurulmuş Cumhuriyyət günündə, Azərbaycan Xalq Cumhuriyyətinin qurulduğu gündə, yəni 28 mayda öncə bu cumhuriyyətin qurucu liderlərini, başda Məhəmməd Əmin Rəsulzadə olmaqla bütün liderlərini, kimin bunda əməyi varsa hamısını, şəhid olanların, Adı heç bilinməyənlərin. Əməyi ilə, canıyla, sevgisiyle, elmiyle, mücadelesiyle bu yolda şehit olmuş, emek vermiş bütün qəhrəmanlarımızı sevgiyle, dua ile yad edirəm gözəl insanlar. Qarabağı Rus və Erməni zülmündən azad etmiş Azərbaycan əskərini, Azərbaycan şəhidlərini sevgiyle, dua ilə yad edirəm. Deyirəm ki, qazilərə Allah şəfa versin. Azərbaycan Xalq Cümhuriyyəti adlı 28 mayda qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti adlı bayramınız mübarək olsun. Bu cumhuriyet bize xeyir getirsin, bize barış getirsin, bize milli birlik getirsin, bize insan hak ve hürriyeti getirsin. Azerbaycan dünyanın en seçilen, sevilen, parmakla gösterilen bir cumhuriyeti olsun. Uğrunda minlərlə insanın feda olduğu o üç renkli bayrak göylerden enmesin. Bayramınız mübarek olsun. Hayırlı olsun, bereketli olsun, milli birlik olsun, barış olsun, sevgi olsun, adalet olsun, istiklal ve hürriyet olsun. Azerbaycan'ın istiklali ve hürriyeti ebedi olsun. Güzel insanlar. Beni dinlediğinize göre size teşekkür ederim. Sağ olun, var olun, əziz Allah'a emanet olun, değerli insanlar.